Noyabrın 3-də Bakı Ağır Cinayətlər Məhkəməsində Gəncə işi üzrə növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə zalına media nümayəndələri buraxılmayıb. Həbs olunan Cəfər Zalovun həyat yoldaşı Günay Zalova deyir ki, məhbuslar prosesdə əlləri qandalı iştirak edib. Yenə də bizdə deməli mikrofon problemləri var idi. Yenə mikrofon işləmirdi və deməli məhkumlar əllərinin açılmağını istəmişdilər. O da təmin olunmadı. Firtin Zeynalov da bu sözü dedi ki, orada hakimə ki, siz öz hüquqlarınızı müdafiə eləyə bilmirsiniz, bizim hüquqlarımızı necə müdafiə eləyəcəksiniz. Sonra Ceyhun Qurbanov keçən səfər danışığı yarıda qalmışdı, bu günləri deməli danışdı. Dövlət ittihamçısı suallarını verdi və son olaraq Yunis Səfərov danışdı. Yunis Səfərov deməli Gəncə hadisəsini bugünkü prosesdə, bugünkü hadisədə Qarabağ hadisəsinə bənzətdi. Yəni qeyd elədi ki, deməli bir çox deməli Gəncə Qarabağda bugün olan prosesləri Gəncədə olan prosesdir. Necə deyir ki, biz Gəncədə öz hüquqlarımızı, Gəncə əhalisi öz hüquqlarını bir çox orqanlara müraciət eləyərək ala bilmirdilər. Necə ki əvvəl 30 il 28 il bundan öncə Qarabağ hadisəsini bir çox beynəlxalq təşkilatlara müraciət olunsa da heç bir nəticəsi olmadığı halda ordumuz, dövlətimiz öz torpaqlarımızı alır. Eləcə də Gəncə hadisəsində. Yunus Səfərov orada qeyd elədi ki, deməli həbsindən sonra həbs olunduqda Xəzər televiziyasının ona müsahibə götürdüyünü bildirdi və o hər şeyi deyir, mən dedim və sonda etdiyim əməldən peşman deyiləm ifadəsini işlətdim, amma o ifadəni nədənsə kəsiblər verməmişdilər, qeyd elədi. Tələbləri odur ki, bu ictimai bir məsələdir. Yəni adi bir insan adi bir insana qarşı cinayət törədilməyib, yəni dövlət məmuruna qarşı belə bir hadisə baş veribdi. Ona görə media nümayəndələrinin məhkəmədə iştirak eləməyini istəyirlər, amma hakim də ki, bu dönəmdə yəni pandemiya xəstəliyi ilə əlaqəli jurnalistlərin iştirak etməyəcəyini bildirir. Zeynalov Firudunun qardaşı Zeynalov olaraq deyir ki, qardaşı dini fəal olduğu üçün hüquq mühafizə orqanları tərəfindən həmişə nəzarətdə olub. Və ilk olaraq bildirmək istəyirəm ki, Firudun əvvəldən də bir dini fəal olaraq həmişə dövlət orqanları tərəfindən nəzarətdə idi. Həmişə ona olan təhdidlər, həbslər, təhlükəsi var idi və bunu həmişə görürdü. Ancaq 2017-ci ildə Firudunun İmamzadə məsələsi ilə bağlı həbs olunduqdan sonra 2018-ci ildə həbsdə ola-ola Yunisin cinayət işinə əlavə olunması özü bir haqsızlığı. Firdin bu barədə əsaslı məlumat verdi və bildirdi ki, bunun hətta ifadəsini təcrixanada olarkən Respublika Prokurorunun istintaq orqanının müstəntiqləri tərəfindən hazır formada gətirilib qol çəkdirilmək istəməklərini və saxta ittihamlar vermək istədiklərini bildirmişdi. Bildirdi daha doğrusu məhkəmədə və bildirdi ki, hətta müstəntiqlər özləri də neçə dəfə ifadələri cırdılar, dəyişdilər mən qol çəkmədiyimə görə və yekunda ifadənin və olan qolların saxta qol vasitəsi ilə, özləri qol çəkmək vasitəsi ilə ilkin ifadənin imzalayıblar. İkinci ifadə isə alındıqda isə Firdun ətraflı məlumat vermişdi və bildirmiş ki, Yunislə heç bir əlaqəsi olmayıb və bu işlərdə heç bir qarşılığı yoxdur. Ona görə də müstəntiqlər tərəfindən hal-hazırda ifadə verən Zalov Cəfər də ifadəsində bildirdi ki, işgəncələr altında məcburən Firdun Zeynalov tərəfindən güya ki, Yunisin qaldığı evlə bağlı ifadələr vermişdi. Güya ki, Firdunun xəbəri olmuşdur, ancaq Firdunun bu məsələlərdə ümumiyyətlə əlaqəsi olmamışdı. Həm də ikinci Yunis özü də bugün ifadə verdi və hal-hazırdakı vəziyyəti, durumu hazırda ermənilərlə savaşda olan Azərbaycan əsgərinin durumu ilə müqayisə etdi. Yəni ki, Gəncədə Elmar Vəliyevin elədiklərini sırf hal-hazırda indiyə kimi ermənilərin insanlara Gəncə əhalisinə qarşı etdiyini müqayisəli şəkildə göstərdi və bir daha göstərdi ki, əgər Azərbaycan hal-hazırki vəziyyətdə beynəlxalq təşkilatlara qaydalarını riayət eləməklə öz torpaqlarını necə azad elədisə, mən də o formada Gəncə əhaləsinin adından həmin cinayət
hadiselerine cevap olarak onu cezalandırma mekanizmini seçtim. Bu yoluna seçtim. Ona göre ki bütün kanun verici organlar hiçbiri Elmar Vəliyev hakkında ceza veya onu değişmek veya vazifeden azad etmek bari düşünmürler. Ve yekun nəticə olarak ben de bu karara geldim ki özüm cezalandırırım. Ve Firdun'la bağlı, ümumiyyətlə bütün hamı ile bağlı bildirdi ki burada oturan hiçbir şəxsin ona kömək etmədiyini, o bütün hərəkətləri, bütün bu elədiklərini tək başına fikirləşdiyini və əgər kimisə köməyə ehtiyacı olsaydı belə, əgər köməkdən istifadə olsaydı başqa cür eləyə bilərdi. Heç Elmar Vəliyev icra hakimiyyətinin qabağında deyil, başqa yerdə cəzalandıra bilərdi ki, digər dövlət məmurlarını da eyni qaydada cəzalandırsın. Və bununla bağlı buradan da aydın olur ki, həm Firdun Zeynalov, həm digərlərinin bu hadisədə heç bir hərəkətləri olmamışdır və bu barədə heç bir məlumatları olmamışdır.